İngiltərəninin Northampton şəhərində tarixi bir evin damında yerləşən Osmanlı atlası hərracda təxminən 1 milyon 230 min lirəyə satılıb. Stevel ailəsinə məxsus evdə 300 ildən çox yaşı olan Osmanlı atlasının cəmi 50 nüsxəsi çap olunub. Hərrac evi bunu İslam dünyasında nəşr olunan ilk atlas olduğunu bəyan edib. Bu nadir atlas Böyük Britaniyalı bir alıcıya təxminən ediləndən 4 dəfə çox bahaya satılıb. Atlasda dünyanın müxtəlif yerlərini göstərən əllə rənglənmiş 24 xəritə var.